Salam hörmətli izləyicilərimiz. Bu günlərin Binəqədi rayon Biləcəri qəsəbəsində gözəl bir evimiz Ağsarayın tam yaxınında gözəl bir evimiz satışa çıxıb. Buyurun evimizin çölü ilə sizi tanış eləyim. Buyurun baxın, 2 mərtəbə 4 otaqdan ibarətdir evimiz. Buyurun baxın, bax bax bax, bu evimizin çöl quruluşudur. Bax. Buyurun baxın, burada belə bir beşetkası var. Beşetka deməyək, ağac altı, yəni beşetka kimi baba belə bir. Burada bir yay mətbəxi var. Buyurun baxın. Buyurun baxın, geniş planda göstərdim sizin üçün. Hörmətli izləyicilərimiz, tanış olun evimizdən. Evimiz yenə də deyirəm, tam mərkəzdə, Ağsarayın tam yaxınında. 4 otaqdan ibarətdir, 2 mərtəbə. Daxil olan evimizin içinə. Buradan daxil olan kimi evimizə. Burada belə bir tam remontdur. Sanuzelimiz var. Buyurun baxın. Tam remontlu sanuzelimiz var. Tam remontlu sanuzelimiz. Keçək buradan mətbəx hissəsinə. Buyurun baxın. Burada belə bir mətbəximiz var. Buyurun baxın. Qeyd edirəm ki, gördüyünüz bütün əşyalar hamısı təzə mebellərdir. Bax, bax, baxın. Xaladelnikinəcən, televizorunacən, paltaryonacən, hamısı qalmaq şərti ilə ev sahibi bizə deyib ki, yəni bunların hamısı qalacaq. Kim alsa inşallah evin üstündə veriləcək əşyalar. Buradan daxil olub zalımıza. Buyurun. Qonaq otağımızdır bizim. Buyurun baxın. Buyurun baxın. Tam geniş planda göstərdim sizin üçün. Bu koridordan zala, mətbəxə, sanuzelə. Burada pləkanın altı sklad kimi nəzərdə tutulub, yığılıb. Qalxağım evimizin ikinci mərtəbəsinə. Evimizin ikinci mərtəbəsinə qalxan kimi bizi burada qeyd edirəm ki, yataq otağımız. Bax, buyurun baxın, işıqları yandırım. Buyurun baxın, bu mebellərin hamısı qalmaq şərti iləndir. Buyurun baxın. Evimizin qarşısı açıqdır, havalanmaya tam uyğundur. Buradan qeyd edirəm ki, balkonumuza çıxışdır. Hörmətli izləyicilərimiz, buyurun baxın. Balkonumuza çıxışdır. Keçəyin, o birisi otaqlarımızdan tanış olağın. Hörmətli izləyicilərimiz, qeyd edirəm ki, bu ev 4 otaqdan ibarət olub. Bax, burada bir qapısı var, burada bir qapısı var. Sadəcə olaraq ev sahibi ortanı açıb bir otaq eləyib bura. Əgər istəsəniz, siz buranı bağlayıb, buranı bir dediniz ki, buranı bir otaq eləyə bilərsiniz. Bax, buyurun, baxın, hörmətli izləyicilər. Burada işıqları yandırım mən. Nəysə. Buyurun, baxın. Burada da belə bir otağımız var. Yenə də deyirəm, mebellər qarışıq veriləcək ev. Burada, bax, bax, burada da belə bir otağımız var. Əgər istəyirsiniz, ara kəsməni kəsərsiniz, onlar 4 otaq. Amma belə 3 otaq geniş otaqlı evdir. İlkin start qiymət ev sahibi tərəfdən 135 min AZN. Bütün, bax, kondisionerинəcən, kondisionerə, 2 kondisionerdir, mebellər qalmaq şərti ilə 135 min AZN ilkin start qiymət təyin edilib. İnşallah kim alası olsa, ev sahibi endirim edəcək. Allah ev olmayanlar hamısına ev qismət eləsin. Amin.